Kardeşimiz Rasim burada çekilir. O da bugün kardeşti. Xahiş edelim Rasim. Gelin kardeş, sizi təbrik edelim. Kardeş bazıları. Kimdir? Ben de burada siyaha vermişler. Ben bilirim ki ben... Yok ya ben yedim, neyim, ziyan bahisim. Ama siz bilirsiniz kardeşlisiniz. Buyurun da xahiş edelim. Ben gelip kimse de bilmem ki sen kardeşim. Doğrudan kardeşleri haradadır. Bak kim kardeş bak, gel görme arasın, sen tek gelme. Gelin, ikiniz de gelin bura, xahiş edin. Gene var başka kardeş bacı. Biz verdim, maşallah, famil. Hoş gördü sen, ne dersen, yakışırsan. Sağlıklı diyorum, famil haradadır. Famil söz vermezsen, ben bir geçe bilmezdim, yalnızsan. Daha önce sportu bıraktı mı? Yani bak, bak dedi ki bıraktı sen. Təbrizki gülüm bebaş, Təbriz sen de bana gel. Tehran sen de gel, sen de bana gel. Aha, bu da kızımızın kardeşi. Sen harada dedin sabahtan? Ha, seni təbrik edelim, bir şey şu an. Sen bir təbrik edeceksin bacını yoksa? Təbrik edeceksin mi? Hamid sen en büyük kardeşler. Будьте счастливы, да? Счастья, здоровья, удачи, да? Денег побольше и любви. Нормально сказал, просто почему? Нет, я не знаю. Говорит, почему? Нет? Павел, я желаю тебе счастья. Я еще парочку слов хотел сказать, но это потом. Хочу, чтобы ты была самой лучшей вместе со своим мужем. Желаю вам счастья, здоровья, чтобы вы были счастливы. Алкыштар гелсин. Мысалы, бизим дилимиз не билмезсен ки. Сен фамилия не ады? Имам Алиев. А как зовут? Эмир. Эмир, ты можешь говорить азербайджан пару слов? Özüne gel biraz. Две секунды подумай. Все, готово? Tebrik ediyorum. Hoş bakıyorum. Молодец, красавчик. Ислам, братишка, поздравляем тебя. Мы все рады, все братья твои. Ты самый младший у нас. Молодец. И твой день увидели, самый прекрасный день у тебя. Я желаю тебе счастья, здоровья. Самое главное – это любовь. И я думаю, что ты правильно выбор сделал. Поздравляю тебя, братишка. Ты красавчик. Я рад за тебя. И от всех братьев мы тебя поздравляем. Но все равно Шамиль скажет. Табрича для Малаха, шпатлес. Все, танцуем, радуемся, улыбаемся. И машин. Nasıl özlemişsiniz Emre? Malavis. Ha gelsin kaşar bir de mahnı. Onlar da edecekler. Kızlarımız da bursun. Tebrik ederim. Her zaman dediğinizi sevip
Барнат Ильясов. Аллах сіне хошбахты насы. Хошбахты сіне. Это все? А где мы сейчас? А где мы дальше? Ислам, Флора, поздравляю вас с таким прекрасным днем. Ислам мне как родной брат, я его очень сильно люблю. От души его поздравляю, желаю счастья, здоровья, любви, тепла, уюта вашим отношениям. Любите и будьте счастливы. А где на чем дальше? Эй, бу Амалия кызды. Вот сен балаца кызыды, машалла. Не тез бөйөсүн, Амалия. Я сразу от всех сестер поздравлю. Поздравляю вас, будьте счастливы. Вам желаю счастья, здоровья, добра, улыбок, взаимопонимания, взаимоотношений, чувства юмора особенно. Будьте, не знаю, вот, любите друг друга, как никто просто. Счастья, поздравляю вас. Ama sen ağlıyorsan ki, ben sen ne gözlüsün? Ağlıyorsan ben senden sevirsen zarafat eleme ya, şutku sevirsen. Belki sıkı dersen bacığın, sen deyirsen bir şey deyirsen. Я знаю, что что-то знает, просто не сегодня не хочешь говорить. Deyirsen neyse, bir de şehir deyir, neyse. Ne bu deyirsen? Elhan Allah sağlasın, Elhan. Güzel bağlarınız var, Allah onu da bahtını versin. Yine kimse söz demek istiyor mu? Karaçok bas. Yakışında geçen mahnı gelsin. Cavanlar güzel teyze bir de mahnı gelsin. Sevgen diskoteye gibi geçen mahnı oynan. Teyze güzel mahnı diskoteye gibi oynan. Oynasınlar. Asfet çüçü. Bu bir it bacaksız. Buyurun direkt sizinle, 1-15 yılda gel. Siz olanlarımız, kızlarımız buyursun yoksa. Sonra gelsin diskotek olur, oyna. Ne kadar önemlisin? Открой сердце и зажги, чтоб пламя не
коса, длинная коса, это ты. И в моих мечтах, и в моих стихах только ты. Карие глаза, длинная коса, это ты. И в моих мечтах, и в моих стихах только ты. Давай все забудем, зла держать не будем. Раз сегодня встретились, значит вместе будем. Джана, Джана, жизнь моя, сильная, я люблю тебя. Джана, Джана, ты моя, танцуй, танцуй для меня. Джана, Джана, жизнь моя, сильная, я люблю тебя. Джана, Джана, ты моя, танцуй, танцуй для меня. Thank you.
Правда. Сам управляющий ИП Имамалиева. Qardaşımız buyursun. Arkadaşlar, sen Elhaman hem dostan hem kohumsan bugün. Sen özel iki adam yerindesin arkadaşlar. Şey yorum var. Sen yaştan, sen hem kardeşten. Rasim, beş defa dedim gelmedin kardeş. Çetin gelmek. Sen kardeşten abiyin, en çok sevilen biri sensin. Kızlar, sen bir sen bir hem özürlü dersin, hem de aksakalın yerini dersin atan. O burada olmanı çok isterdi. Yerden töre götürdü. Hamlet Tanış Koy töre olsun. Güzel günde. Sen o yere tebrik edersin. Öz yerine de. Всем салам алейкум. Я хочу вам пожелать в первую очередь здоровья. Здоровья вашим родителям. Счастья, благополучия, всего самого наилучшего. Берегите себя, любите друг друга. Ну и по жизни идите вместе. И всего-всего самого, чего сами себе пожелаете. Почему тебя как друг поддерживать? Да. Вы, я знаю, что вы с этого места ходите как братья. А Гошем, она ясен, Азар ясен. Присутствует от Шабатин Зарина и коллеги, которые с вами сидят, все ваши коллеги, пожалуйста. Зарина, управляющий ИП имени Малья. Здравствуйте. Как у вас настроение? Хорошо? А вас зовут Зарина, да? А почему
дядя Гриша позвали сюда. А у вас деньги нет с собой до музыканта дать, да? Поэтому пригласили, да? Чтобы у нас спонсором был, да? А где? Она знает, что музыкант такой наглый. Ну, конечно, такой ты сосед наглый. Конечно, такой наглый. Вот сюда стойте, пожалуйста. Да, вперед чуть-чуть, пожалуйста. Вот, чтобы вас все видели. Я сейчас в данный момент тост дам Зарине, она старшего. Ее тоже зовут Зарина. Вот, я поздравляю вашу племянницу, ее мужа с таким замечательным днем. Флора у нас маленький нежный цветочек. Дай Аллах, чтобы она попала к хорошему садовнику, чтобы она цвела в их руках. Пусть у них все будет замечательно. Дай Аллах им долгой и счастливой жизни, чтобы вы за них радовались. Спасибо большое. А вы кто по нас? Щен. У вас там девушку папу не поздравят родителям? Мама. Свадьба. А ее тоже поздравят, ее дочка замуж выходит. От души поздравляю вас. Теперь у вас, вы не дочку отдали, вам сын прибавился. Поэтому, чтобы вы за них всегда радовались, когда они вас не огорчали, да, чтобы все было хорошо. Afiyet, bugünkü toyunla mübarek olsun. Flora bile oğul bakıt olsun. Almancılar toyla toy koşulsun. Koşalım koşalım koşulsun. Mübarek olsun. Шеф, дядь Гриша, я знаю, что это праздник для вас всех. Конечно, у каждого родителя есть такое, да, вот каждый человек хочет для своего ребенка, пусть это будет сын, дочка, всего хорошего, чтобы у нее было все хорошо. Я вот от всей души желаю, чтобы у нее было в будущем, в семье, все хорошо, все отлично, чтобы все другие смотрели на них и равнялись, говорили, ой, какая хорошая семья, какая хорошая пара, красивая. Да? На самом деле на них со стороны смотришь, они оба так красиво смотрятся, я прям на них смотрю и восхищаюсь. Пусть у них в жизни тоже так же будет, чтобы все на них смотрели и восхищались, что у них такая дружная, хорошая, процветающая семья. Что я могу пожелать? Самое главное для родителей – счастье их детей. Пусть они будут счастливы и будут всегда радовать вас. Больше я ничего не могу сказать. Дядь Гриша, шеф, обед, поздравляю вас. Флорочка, на наших глазах выросла такая маленькая девочка, нам не верится, мы сейчас вот сидим за столом. Мишан Флор, это вообще для нас, как будто сон. Девочка маленькая, так быстро выросла. Флор, Ислам, береги этот цветок. Флора, я тебе могу дать только один совет. Будь такая же, как твоя мама, и у тебя в жизни все будет хорошо. Вам счастья, здоровья, благополучия вашей молодой новой семьи. Будьте счастливы. Спасибо вам большое, Аллах, что ваша семья тоже такой прекрасный. Той была. Я когда подошел Зарина, сказал, Зарина, вы какой танец будете танцевать? Она говорит, я говорю, лезгинка будете? Она говорит, с кем? Есть здесь танцевать кто-то со мной лезгинка? Пидорам, вон, Джаван, улам, бургазан, ляксер, лезгинка. Вар, элли габасы. Табрис. Эмир, хардер, эмир. Хардер, эмир. Чего говорим? Хэм, иммальевер. Ха, гасын, Зарина, вот наш мужик, мы выбрали его. От нас он будет. Как бы на кошек не сгодя. А мы себе мы захотим там, короче. Ясен, ясен. Давай, чахай спросим. Ясен. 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 Ясен.
Все на какой-то. İstərdim, Tacir qardaşımı dəvət eləyəm. Sağ olsun, Tacir. Yəqin sən olan tərəfdən gəlirsən. Xoş gəl. Kənd iki tərəfdən varsın sən. Allah sağ ol, haf gözəl. Xeyrxah adamsan ki, hər iki tərəfdənsin. Nərman qardaşımız xoş gəlir. Fuad qardaşımız xoş gəlir. Tofiq qardaşım bu anda iləşir. Allah canını sağ eləsin. Məhrəmə bir yerdə. Xarş edirəm, gəlin siz də öz rəstözlərinizi. Təbrik edən bütün İmmaliyevləri çox xayiş edirəm. Gəlin, görüm, adlar çəkilən qardaşlar. Aynan yezləsi Teymur qardaşımız burada iləşir. Teymur, xayiş edirəm, sən də gəl görüm buraya. Kollega, buyur görüm qardaş, sən də gəl bura. Gəlin, adlar çəkilən qardaşlar, xayiş edirəm. Tacir, Nərman qardaşımız, Fayaz gəlsin. Gəlin, orada gördüyüm, görmədiyim insanlar. Atarsız. Gəl, ay Tacir. Gəl qardaş, suda. Nərman, elimizin gözəl oğlu, gəl görür sən də bura qardaşım, xayiş edirəm. Allah sənin canını sağ eləsən, sən bir aydır Moskvadasan, inandırır səni, bütün Moskvayı qaldırırsan, ayırırsan, halal olsun sağa. Qabalı, gözəl təmsil edirsən, Allah var eləsən səni qardaş, Allah onlar da xoğardan gəlsin adın. Ətərsən, xoş gördün.
Tofik Arda Tofik. Ferhat oğlu. Meharrem sen gelmek istemsen. Adam gönderirim gelirse. Sadece sen gelmişsin yoksa söz veririm. Karşılık gel buram. Geldim be, işini gördüm, pavilyon koydun. Pazar tutturdun, vardın gittin. Karşılık gel buram. Gel gel gel. Allah hoş bulduk. Tebrik ediyorum hem arkadaşım İsmail kardeşim. Allah istediler kimi kısmet eylesin, hoşbaht olsunlar. Doğumlu şahlı. Ailemize sevgi, muhabbet ne kadar çok isteseniz birbirinizi o kadar mühürlükçülü olacak. Hoşbaht olun. Tebrik ediyorum, hoşbaht olun. Allah cevap verileriniz, hoşbaht olsun, hoş olasınlar. Sağlı söz ve böyle bir günler var yine tebrik ederim, göz özlerim tanısın. Bizi bu haberlerle can sağlığı, huzur ve körü hoş verdim. Hemşe bile hoş verdim. Çok sağ olun. Sağ olun arkadaşlar, Allah canını sağ. Namık burada görünür, Namık ben buradayım zaten. Namık aşağıda, geçen bana gelsin güzel kardeşler için. Elimizin gözüne onlar var olsun. Hansı bir kabağlı ki öz vatanını, kaldın güzel temsil edeyim. Ona can kurulun. Allah ona saklasın. Ve kabalı... Sen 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 s
Namık ağırladı Namık. Gel görün bura. Bir de isterdim ki ailen gezinleri, intikam buradaydı. Yine kim bu ailen gezinlesiydi? İmmaliyevleri, Kayşelim, Bursun. Yunus kardeşimiz hem gezinlerdi, hem emirdi, hem dayıdı. Otur, gelme. Adını çekerim burası. Salamu aleyküm, hoş gördük sen, necesin? Kürekken deyim, boş çıksa. Sen ailenin kohumusun, sen yezde kimse almıyorum sana. İntikam gel görmüşsen buralı. Birinci sessiz, oldu. Serdar söz vermişim Latife'ye kadar ama sen yok oldun. Tamam, akşamın tevhid olsun. Biraz bunlar alsın, bari bir tane olur. Tamam, içeri geçin, vakti yoktu. Değil tam. Kardeş, gözün aydın olsun. Hoşbeht olsunlar, İsmail kardeş. Hoşbeht olsunlar. Koşa gelsinler. Mehriban olsunlar. Biz sizi seviyoruz. Siz bizim balalarımızsınız. Hoşbeht olun. Hoşbeht olun. Sağ olun. Kaşem Mahmut gelsin. Sağ olsunlar Namık Emsi. Gelsin görün. Yusuf Oğlar bugün Astop oynayacaklar. Gelin görün Namık kardeşimi korkunları, bacıları, onları.
bariz. Sen ama geldi kardeşen ki yanlış yerine oynamış diyeceksin. O kabaklar öyle şey yapıyordu, oynama vardı. Ama yası var. Allah canlı sağ eylesin. Hafiz kirbesinin. Hoş geldin, safa gelsin. Gel Hafiz. İndi söz senindir kardeş. İndi sen tek gelirsen, kimden gelirsen olabilir, kimse varsa buyursun o da. Gel sana təbrik edemiz kirbelerini. İlhan kardeşimiz haradadır. O da buyursun buradayız. Elə bir gözəl gündə nə demək olar? Mən də hər iki tərəfə təbrik edirəm, gözümüz aydın olsun deyirəm. Valla çavarlara bax, o adamın ürəyi fərəhsindən dolur. Ben ancaq o qalır ki, İlxan Kirqama göz aydınlığı verəm, gözüm aydın olsun deyirəm. Afət Kirqama da göz aydınlığı verirəm, gözünüz aydın olsun. O tərəfdən də gələ bizim budalara, İsmail qardaşa, həyat yoldaşına göz aydınlığı verirəm, mübarək olsun. Daimi olsun bu qohumluq, sağ olun. Gələn qardaşlara, gələn bazılara, hamıya xoş gəlirsiniz deyirəm. Mənim Kirqamın ailəsini həmişə xeyir işlərə deyirəm. Çox sağ olun, Allah razı olsun. Onda qəşə bir mahnı gəlsin, söz demirlərsə də. Gəlsin, bir gözəl mahnımız gəlsin. Ay ay ay, üşüdüm,
Söz verirəm. Siz o immal evrədi mən hamı yaxşıladırım. Ucu az yaxşımız yoxdur, biz ucu babalarıq, nəvələri. Mən bilirəm ki, siz Flora qızımızın böyüməni çox əziyyət çəkirsiniz. Həqiqətən, bir bacım kimi deyirəm, bir ana kimi deyirəm. Afət sənə qızın olub, ömür bu, mən belə başa düşürəm. Siz çox mehriban olubsunuz. O da sizin həyat yoldaşınızdan keçir. O, Elxan sizə qoydu qiymətli, siz də ona qaz. O belə, həyat belə davam edir. Allah sizin canınızı sağ eləsin. Sizə çox sağ ol deməlisiniz, bu xalqın, bu analarımızın, bacılarımızın, bütün qohumların adından. Siz gözəl insansınız. Mən, siz məndən yaşla bağlıcasınız, amma mən sizi göndər arzuma deyirəm bütün. Bizim gedirəm arzuma. O, Nasir bacılarının qızlarının adından deyirəm. Salamama deyirdi. O vaxt mən döşkü, mən də arzuma deyirəm. Allah sizə can sağ versin. Həqqi sıxətiniz, biz hamı çox istəyirik. Sən bizim həm anamızsan, həm bacımızsan. Ona görə söz sizə verdim ki, sizin əzətiniz çox olun, görür, Allah o güzəl balamızı xoşbəxt eləsin, xoşa qarsınlar. Flora hamımızdır balamızdır. Flora balamız uşaqlar bizim əhlidə böyüyəndə, sizin yanında böyüyəndə. Afət bacımız da sağ olsun, o güzəl balara görə çox axıllı, cəmallı evlatlar böyüdürsünüz. Mən 88-ci ildə sizin qapıda toy çalında elə siz balamız uşaqlar idiniz. Bəlkə də siz içən doğumsuz, 87-di. 81. Onda sizin 3 yaşınız var idi. Allah sizi sağlasın doğrudan. İndi xahiş edirəm, sizi təbrik edirəm. Qoy Elxan özü eşitsin sizi. Hə, yox, arzuma deyəcək sonra siz. Əvvəlcə hamıya xoş gəlmişsin deyirəm. Çox sağ olsunlar, gəldilər, şənləndirdilər. Təbrik edirəm qızımı, oğlumuzu. O da bizim özümüzündür. Yad adam yoxdur burada. Hamı yaxın əzizlərimiz yox. Xoşbəxt olsunlar, yaryandan olsunlar, başımızı uca eləsinlər, bir-birini eşitsinlər, can deyib can eşitsinlər. Artıq nə deyib, dünyada ən gözəl nə varsa hamısı onlara qismət olsun. Qaynımı da, bacımı deyim, kiçik, həm ünitim, həm bacı əvəzində görmüşəm, təbrik eləyirəm. Onlara baxsınlar, sevinsinlər həmişə. Amin. Abət, sən nəsə deyirsən mi? Deyirsən, bilirsiniz, sizin belə bir tərcüməsin, bu elçilər çox yola getmir, amma siz çox mehribansınız, bundan da şirin olmasınız. Qoy bəzi elçilər sizə baxsın, sizdən dərs götürsünlər, örnək götürsünlər ki, necə mehriban olmaq. Siz mehriban olanda qardaşlar da mehriban olur. Allah sizin canını sağ eləsin, bir adıştan gəlsin, xaric edəmə gözəl bizim bacılara, elçilərə və hamımızı rəqsə dəvət edəm.
Adil Reyhan bacımızın hediyesi var. Kaç şeyli hediyesini təqdim eləsin. Haradadır Reyhan xanım, buyursun, ha, gəlir. Seni gezen
Kardeşimizi gezmesine emredik edip Allah rahmet eylesin. Takdim eden hediyelerimizi Allah fanımız çok ödesin. Ben geldim, bize hoş bıraktı olsun. Gelsin, bir de Geçen Mahmut gelsin.
sözlerini buyursun bura. Can kardeş, sen böyle sözlerimi değil, hoş gelmişsin, safa getirmişsin. Ben öyle bilirim ki, biz de gideceğiz bu dünyadan. Bizden sonra sen çok rahmet olacaklar. Ona göre ki... Ha kızım, bu da bunu söyleyeyim ki sen görüşürüz. Ona göre deyirəm ki, sen çok əziyyət çektiniz. Siz qabal cəmiyyətdə birinci siz yarattınız. Allah canını sağ etsin. Bugün de gel devam edir bilirəm. Həmişə güzel günlerde xalqımızın xidmətində. Yanında bura, ben bu. Onlar o sağlığı gelip burada dersin hamımız eşitək. Nedir ki izlerim soru, gülüm davran sağlık testi, zaman teşit mi? Onlar burada dersin hamısın gelir. Bizim el lobanın aksakalıdır. İslam'ın atası İsmail, o da bizim el lobanın aksakalıdır. Bunlar deyir, her bir şey hayatta
Neyle sözcüdür? Bugünkü günde koyuların bəxti, yuvalı, insanlığı, kişiliği, mənliği həmə sözmüş olsun. Sağ ol İslam, xoşbaxt ol. İmran, səndən canı var olsun. Bugünkü günde Qabal evinin bayrağını biz qaldırmışıq. İndən sonra Sərçə də, Qartal da, Kəpənək də, kim nəzi qaldırsa, o da bizimdir. Büyük biz varik olmuş olacaktı. Elə deyim kardeşim. Sağ ol. İndi oynamak istedik Allah. Hamıya xoşbaxt edersin. Hamıya can sağlığı versin. Yaxşılık vermiş olsun. Sağ ol kardeşim. Allah razı olsun. Sağ ol İmran kardeş. Elxan, sizi mən təbrik edirəm. Olarsa da pis ediyorsun. Mən AFT-ə təbrik edirəm, İsmail Əmirdəli həyat yoldaşında can sağlığı. Hər iki cavanlara xoşbaxtlik, bir-birini başa düşmək arzu edirəm. Bugünkü xoşbaxtlik, elə bilən burada heç kim yoxdur, hamı ailələrlə yaxın insandır. Hamının ailəsində belə gözəl xeyriş qismət olsun. Hamımız dəyək, gülək, iyi oynayaq. Ondan güzel hiçbir şey olmaz. Sağ ol. Her hamı tebrik ediyorum. Canlı. Dolgadum kızım.